Yanvarın 29-dan Məntəqə Seçki Komissiyasının rəhbəri şəxslərinin sertifikatlaşdırma imtahanları başlayır. İnklüziv seçki mühiti yaratmaq üçün imtahanlar Gürcü, Azərbaycan, Erməni dillərində tərcümə edilmiş imtahan testlərindən istifadə edilməklə keçiriləcək. İmtahanda iştirak etmək istəyənlər yanvarın 17-sindən yanvarın 23-ü də daxil olmaqla qeydiyyatdan keçməlisiniz. İmtahan vermək 8 munisipalitetdə Telavi, Bolnisi, Marneuli, Qardabani, Tetriçxaro, Axalçixi, Axalkalaki, Ninotsmindada da fəaliyyət göstərən imtahan mərkəzlərindən birində mümkündür. Qeydiyyatdan keçmək üçün csko.gi və ya electionreforms.gi web saytlarına daxil olun və ya imtahan katibliklərinə müraciət edin. Əlavə məlumat üçün +995 32 2 51 0051 +995 32 2 61 21 11 nömrəli qaynar xətlə bizimlə əlaqə saxlayın. İmtahandan keç, sertifikat al və seçkinin modelləşməsi prosesinin iştirakçısı olmaq imkanından yararlan. MSK seçkilər ümumi işdir.